Deməli, bu günləri hamı kimi, yəni biz də dənizə gəldik. Dənizdə biraz istirahatimizi eləyəndən sonra təkrar yeni tarixi məkanlarımıza getməyə qərar aldıq. İndi yol üz tuturuq yeni məkanlara. Çəkiliş edəcəyimiz məkana demək olar ki, gəlib çatmışıq. Artıq irəlidə görsənir təpənin üzərində. Hətta indi kameranı önə doğru çevirəcəm və uzaqdan da görsənir. Çox möhtəşəm. Baş, smatrici. Вот, смотри. Какая крутая. Hətta qala buradan görsənir də görürsünüzsə yəqin ki, çox möhtəşəm, möhtəşəm, möhtəşəm bir qaladır. Hal-hazırda Romani qalasına gəlib çıxmışıq. Yəni gözlədiyimdən də artıq möhtəşəm bir məkandır. Hazırda qalanın içinə girmişik. Yəni qısaca bir qala haqqında. Qala 14-cü əsrlərdə, 14-cü əsrdə inşa olunub və Şirvanşahlar döneminə təsadüf eləyir. Mənbələrdə göstərilir ki, müdafiə məqsədi ilə tikilib, amma həm də qeyd olunur ki, hətta qəsr kimi də istifadə olunub bu məkandan. Məkan qəsr kimi də istifadə olunub. Hətta bu qalada Azərbaycanın bəzi kinolarımız var ki, kinoların çəkilişində də bu qalada çəkilişlər aparılıb. Nəsimi, Babək, Koroğlu kinolarının çəkilişləri bu qalanın ətrafında aparılıb. Hətta görsədilir ki, bildirilir ki, qala ilk dəfə həmin dönəmlərdə dağınıq vəziyyətdə olub. Amma 1950-ci ildə Koroğlu kinosunun çəkilişi ilə bağlı olaraq və yəni o dönəmdə belə deyək, tam əsaslandırmayım ki, onun çəkilişi ilə bağlı olaraq tam dəqiq bilmirəm. Amma 1950-ci ildə bu qala bərpa olunub. Qala dördbucaqlı formadadır və qalanın tam mərkəzində belə bir qüllə var. 15 metr hündürlüyündə belə bir qülləsi var. Çox maraqlıdır. Hətta burada ana giriş tərəfdən yuxarıya çıxmaq üçün pilləkənlər də var. İndi birazdan oradan da çıxacağıq yuxarıya. Yəni gözlədiyimdən də artıq möhtəşəm bir qaladır. Hətta bəzi tarixi mənbələrdə bildirilir ki, bu qaladan, Romani qalasından, yəni Romani qəsrindən Qız qalasına və Bakıxanov qəsrinə yeraltı tunellər olubmuş. Тут круто, дочь. Да, конечно же, поднимемся. Дочь, как тебе тут? Мне хорошо, а тебе? Мне тоже хорошо. Тебе нравится тут? Да, это очень классно, очень интересно. Какая крутая. Чистого, дочь, от таких мест.
завозит коровы, юбакаши, стекло. Видишь, что мы замкнули? Ну да. Bura güllənin içidir hal-hazırda. Hətta burada yuxarıya qalxmaq üçün pilləkənlər də var. Beyfəndəri. Аккуратно ступеньки тут маленькие. Пожалуйста. Ой, даже немножко страшно. Ну тут круто. Боже, я болею. Güllənin hal-hazırda Romanı Qalası Gülləsinin ikinci mərtəbəsindəyik. İndi buradan yuxarıya davam edəcəyik. Ən təpəsinə qədər. Поднимаемся. Беременная женщина. Пойдем. Хорошо. Инди, чинжу мертвее галхар. Чох дар. Ve kiçik pilləkənlərlə yuxarı qalxırıq. Aha. Buradan biraz ehtiyatlı. Bu isə biraz təhlükəsiz olsa da. Opa! Я прошёл. Və qalanın təpəsinə, yəni ən üst mərtəbəsinə çıxdıq. Ah! Çox möhtəşəm. Buradan hər yer çox gözəl görsənir. Möhtəşəm. Aşağıya artıq. Yəqin ki, çoxunuz Qız Qalasında olmuşsunuz. Buradakı pilləkənlər də Qız Qalasındakı pilləkənləri bir növ xatırladır. Amma onun çox ensiz və balaca versiyasıdır. Çox darısqalçılıqdır. Buradan qala divarlarına çıxmaq üçün bir pilləkən var. Hey, hey!
Hatta burada da bir pilekem var. Böyle darvazanın yani giriş kapısının yanından yukarıya çıkmak için olan pilekenlerdi. Üşenden de oradan düşeceğim. Ve artık kala divarlarından aşağıya doğru gelirim. Ramanı qəsri, Ramanı qalası məkanında çəkilişlərimizi tamamladıq. Yəni qala möhtəşəm, baxımlı, gözəl. Yəni belə bir tarix abidələrimizin olması, yəni həqiqətən qürur vericidir və hər bir kəsə Ramanı qalasını görməyə dəvət edirəm. Yəni gəlib rahatlıqla baxa bilərsiniz. Möhtəşəm bir yerdir. Həqiqətən çox möhtəşəm bir yerdir. Sağ olun dostlar. Görüşənə qədər.